Excel cədvəllərini başqasına göndərəndə formatın pozulmasından və ya sürüşməsindən yorulmusunuz? Bu videoda həm MacBook, həm də Windows'da Excel faylını saniyələr içində necə PDF-ə çevirəcəyinizi göstərəcəm. MacBook'da bunu iki fərqli yol ilə göstərəcəm. Elə isə başlayaq. İlk öncə gəlin MacBook'dan başlayaq. Ekranda gördüyünüz bu hazır Excel faylını PDF etmək üçün yuxarıdakı menyudan File bölməsinə daxil oluruq. Buradan Save As, yəni fərqli saxla seçiminə klikləyirik. Açılan kiçik pəncərədə File Format, yəni fayl formatı hissəsində buradan aşağı oxa basıb siyahıdan PDF-i seçirik. Burada gördüyünüz kimi Workbook, Sheet və Selection çıxdı. Əgər biz sadəcə işlədiyimiz səhifəni seçəcəyiksə Sheet-i, yox, bütün iş kitabını, yəni Workbook-u PDF etdirmək istəyiriksə, Workbook-u seçimini klikləyirik. Daha sonra biz yuxarıda Save As faylın, PDF faylın adını seçirik. Daha sonra Save düyməsini, yəni yadda saxla düyməsini sıxırıq və faylımız artıq hazır olacaqdır. Artıq PDF tam hazırdır. İndi isə sizə MacBook'da ikinci fərqli bir yolu göstərmək istəyirəm. Qayıdaq Excel faylımıza. İkinci yol olaraq yenə Fayla bölməsinə gəlirik. Buradan Print'i seçirik və açılan səhifədə biz artıq daha fərqli, daha geniş şəkildə, istədiyimiz şəkildə PDF-ə çevirə bilərik. Bunun üçün nə edirik? Gördüyünüz Print hissəsində Active Sheets var. Entire Workbook seçə bilərik, yəni həmin səhifəni və ya bütün iş kitabını seçə bilərik. Marjin olaraq necə istəyirik? Bunu seçdiyimizdə daha yuxarı hissəyə gedir. Normal seçim saxlayırıq və orientation olaraq Portrait və ya Landscape seçə bilərik. Landscape seçdiyimizdə isə daha fərqli seçilir. Və aşağıda PDF hissəsindən Save As PDF seçirik və buradan istədiyim yerə seçim eləyirəm, yaddaşa verəcəm. Deməli, desktopun özünə və burada adı dəyişirəm, Test PDF deyirəm. Dostlarım, bundan əlavə nə etmək olar? Security Options'dan həmin PDF-ə biz password, şifrə qoya bilərik, amma indi qoymayacağam ki, bu dərslə bağlı buraya yuxarı tərəfdə həmin dərsin linki çıxacaq. Əgər o dərsi də görmək istəyirsinizsə, linkə tıklayaraq o dərsə gedə bilərsiniz. Belə, save edərək artıq bizim PDF-imiz hazır olacaqdır. Dostlar, gördüyünüz kimi bu PDF digərindən fərqlənir. Bu artıq landscape bir PDF-dir. Yəni istədiyiniz kimi PDF-i rahatlıqla edə bilərsiniz. İndi isə söz verdiyim kimi Windows kompüterlərdə necə edəcəyik, bunu mən səsli olaraq danışacağım və eyni zamanda ekranda bunun yazısını görəcəksiniz. Elə isə başlayaq. İndi isə keçək Windows əməliyyat sistemində bu prosesin necə işlədiyinə. Faylımız açıq ikən sol üst küncdən File menyusunu sıxırıq. Burada ən qısa yol Export, ixrac et bölməsinə daxil olmaq və Create PDF Document, PDF yarat düyməsini sıxmaqdır. Alternativ olaraq eyni ilə MacBook'da olduğu kimi Save As edərək fayl növünü Save As Type yazılır, PDF olaraq da seçə bilərik. Həyatda saxlamaq istədiyimiz qovluğu təyin etdikdən sonra Publish, yəni dərc et və ya Save düyməsinə klikləyirik. Bu qədər sadə. Dostlarım, videonu sonuna qədər izlədiyiniz üçün sizlərə təşəkkür edirəm. Videonu bəyənib kanala abunə olarsanız sevinərəm, dəstək olarsanız sevinərəm. Beləcə digər videoların da davamı gələr. Kanalımızda bir çox video artıq mövcuddur, onları da izləyə bilərsiniz. Təşəkkürlər. Digər videolarda görüşənədək.